Sosial şəbəkələrdə Moğol dövlətinin başçısı Timuçinin türk olmadığına dair müzakirələr aparılır. Çoxları da Moğol sözünü qəbul etməyərək Monqol sözünün düz olmasını iddia edir. Birincisi, Monqol sözünün mənası axmaq deməkdir. Biz də daxil olmaqla Fransa, Belçika, Rusiya və bir sıra Afrika dövlətlərində belə Monqol kəlməsi axmaq mənasında işlədilir. 1866-cı ildə ingilis həkimi Langdon Down yeni bir xəstəliyi Down bir qız uşağında müşahidə edib və onu manqalizm adlandırıb. Sözü gedən xəstəlik daşıyıcılarında zəkə geriliyi müşahidə olunduğu üçün Monqol kəlməsi sonradan axmaq mənasını üzərinə götürdü. Lakin Asiyadan gələn güclü etiraz nəticəsində xəstəliyin adı 1961-ci ildə həkimin adına uyğun olaraq Down'a dəyişdirildi. Çingiz xanın müasiri olan 13-cü əsr tarixçisi İzzəddin İbn Ələsir Əl-Kamilfit tarix əsərində yazır. Çingiz xanın Moğolları bir növ türklərin böyük əhalisidir. Xarəzmşah isə oğlu Cəlaləddinə deyirdi. Türk bölgəsi üzərimizə gəlir. Səmərqənd əhalisi Çingiz xanın yürüşü zamanı deyirdilər. Biz eyni soydanıq, bizi öldürməzlər. Moğol milləti tarixən mövcud olmayıb, bu siyasi addır deyə Çingiz xan tarixini araşdıran akademik Anatoli Alovintsov iddia edir. O belə düşünür ki, 13-cü yüzillikdə Avrasiya məkanı Çingiz xan da daxil olmaqla türklərdən ibarət idi və bu türklər müxtəlif tayfalara bölünürdü. Daha sonra Çingiz xan bütün tayfaları bir araya gətirərək onu Moğolistan, yəni əbədi ordu adlandırdı. O dövrdən Çingiz xanın bir sıra hökmdarlarla olan yazışmaları Çin arxivlərində qalıb. Bu məktublarını araşdıran tədqiqatçılar tam əminliklə deyirlər ki, onların hamısı türk dilindədir. Mərkəzi Asiyadan Kübülay xanın nəvələrinə göndərilmiş məktublar türk dilində qədim Uyğur əlifbası ilə yazılıb. Bundan əlavə Böyük Fatihin yaşadığı dövrdə üzərində türk dilində yazı olan tağdaşı bu günümüzə qədər gəlib çatıb. Əgər o dövrdə Moğol dili var idisə, Çingiz xanın türk dili nəyinə lazım idi? İndiki Moğolistanın rəsmi dili isə Çingiz xanın dövrünün dilindən çox fərqlidir. Ona görə ki, hazır ki, xalxa Moğol dili Mancurlar onlara qalib gəldiyi dövrdə 17-ci əsr yaranıb. Çingiz xanın ölümündən sonra isə elitar təbəqə arasında hakimiyyət uğrunda mübarizə başladı. Nəticədə 17-ci əsr yerli əhalinin özü türk olub və türk dilində danışan insanların sayı 60 min nəfərə qədər azaldı. Bunu görən Mancurlar Moğolistanı ələ keçirdilər. Onların dili türk dilindən kəskin şəkildə fərqlənirdi. 100 il sonra dillərin qarışması nəticəsində hazırda xalxa Moğol dili adlandırdığımız Tunqus türk Mancur dili formalaşdı. Bu dildə danışan əhalinin sayı 5,8 milyon nəfərdir. Buraya əsasən fonetik cəhətdən fərqlənən şivələrin qərb, mərkəzi və şərq qolları daxildir. Ən çox yayılmışı mərkəzi qrupa daxil olan xalxa dialektidir. Moğolistanın ədəbi və rəsmi dili onun üzərində qurulmuşdur, buna görə də Moğol dilini tez-tez xalxa Moğol dili adlandırırlar.